uyandıran güzel, gülçek bir güneş var. Esinlerle nur saçan güneş, bir güzel yorulduğu için yataktan kalkmak istemez. Dünyaya karanlık çöktü. Heyvanlar, kuşlar birbirine yığışıp məsləhətləşməyə başladılar. Kukkuruku! İflasa gelin! İflasa! Of, yine horoz beycilasıyla yoruldum iflaslardan. Ne kadar iflas eləmək olar? Ne? İflas? Beni de görsün. Ben. Gediçili, gelin gedək. Görün, neçə gündür ki biz güneşsiz qalmışıq. Səhər üzü görmürük. Yox, bu iş belə davam edə bilməz. Biz güneşsiz neyək? Necə yaşayarıq? Bu mümkün deyil. Düz deyirsən Xoruz bəy. Bəli, tamamilə doğrudur. Bəli, düzdür. Aramızdan biri gelip mütləq güneşi yuxudan atmalıdır. Birimiz güneşi yutmayatmalıyım. Elə bilirsiniz ki, güneş kiminsə sözünə qulaq assandı. Niyə də yox? O kimsə onunla düzgün danışsa. Söyləsə ki, artıq bu zülmətdə yaşaya bilmir. Yox, yaşaya bilmir.
çətinə düşən. Ah, elə məni qaranlıqda, formada seçilmirəm. Əlvan qurğumu heç kəs görmür. Deməli mən sənin quyruğuna lazımam. Git buradan. Bir quyruğa görə bütün dünyanı işıqlandırmaq istəmirəm. Hələ siz bir bunun quyruğuna baxın. Deməli, sənin gözəlliyin də günəşlə iman etmədi. Narahat olmayın dostlar. Gəlin birlikdə yaxşı-yaxşı düşünək. Dostlar, siz də kimi göndərsək daha yaxşı olar. Dostlar, mənə elə gəlir ki, bülbül getsə daha yaxşı olar. Çünki günəş sübh tezdən işıq saçanda ilk öncə xoruzun, sonra bülbülün zəhzəhini eşidir. Ayı, sen niye böyle akıllısın? Düzdür, düzdür. Bülbül geçsin. Düzdür, bülbül geçsin. Bülbül geçsin. Geçsin, geçsin. En nihayet güneş çıkar. Benim de kuyruğum görsene. Sən də elə quyruğumun ayrılsın. Horus ben, neylemək oları? Kuyruğum geçendi axı. Yaxşı, yaxşı. Kəsin səsini. Bülbül, görürəm ki, hamı sənin getməyini məsləhət görür. Çünki qəşəng səsin var. Bəlkə sən gedib günəşin qurbanı. Ben hazır. Tek güneş uyansın. Şuşanın dağlar, başı dumanlı, kırmızı toptan, yaşıl dumanlı. Ben de canırmaya, çoktur dumanlı. Ben de canırmaya, çoktur dumanlı. Aydın bu ne aşkım, bu ne sen, ölerim derinden. Onu bir danışmasan da var gün. Aydın bu ne aşkım, bu ne sen, ölerim derinden. Onu bir danışmasan da var gün. Oy, sesin yüreğimi yerinden oynattı. Ne arzun varsa söyle. Senin için her şey hazırım. Hay şirret, dünyanı ışıllandır. Koy geceler tutarsın. Meğer sen geceler mahnı okuyabilirsen? Eksine, ben her gece mahnı okuyuram. Ama bir iki güne de güneş çıkmasa sesim tutulacaq. Deməli mən yalnız ondan ötürü yerimdən qalxmalıyam ki, sən dincələsən, boğazın ağrımasın, hə, bəs öz istirahətin necə olsun? Yox, git, çıx git buradan. Güneşlə danışdım, küstü yardım, yox dedi, çıxmadı gönlümdə. Güneşlə danışdım, küstü yardım, yox dedi, çıxmadı gönlümdə.
səni. Amma ayı bağıranda günəş eşidəcək. Mən hazır. O elə olur. Oo, yaman yoruldum. Ah, bu nə səsdir? Sən kimsən? Salam Günər. Mənəm ayı. Oo, bura necə istidir. Əsl yatmalıyım. Bax, bu başqa məsələ. Gecən qeydə qalsın. Gecikirsiz. Gelin, gelin.
var. Bütün dünyanı. Ay Tülkü, benim evimde ne gezirsen? Niye koymuşsun rahat yatma? Yok yok yok. Güneş bacı. Sen yat. Yat. Ben de sana lay lay okuyum. Ne? Yatın, hayır ola. Amma gelme durguzmağa, sen değilsen yat. Niye yatım? Eğer bu dursa ben aç kalacağım. Ah ben gece avcısıyam. Vay bu dursa ben aç kalacağım. Güneşim benim. Sen yat yat. Biraz da güzelleş. Yaxşı, bu sefer sənə inanarım. Çünkü bu haqda düşünmək dəyər. Lay lay gidip yatarsan. Şirin uyku taparsan. Şirin yuhu içinde cüce kebabı taparsan. Lay lay güneşim lay lay. Evim eşiğim lay lay. Lay lay. Lay lay ne der? Yok yok yok. Ben bunu okuyordum. Dursun güneşim benim. Evim eşiğim benim. Dursun dursun. Görürüm ki senin mahnın da güneşe təsir etmədi. Türkülərə, demişdim hə ziyarətin mahnını yadına sal. Vaxt gəldi ya, yaxşısı budur. Sən get o düzənə çal. Gedim də, xoruz ben, siz getmirsiniz ziyarətə. Yox, yox, başqa, məndən başqa. Mənim hələ güneşlə işim yox. Bu da əldən çıxdı. Güneş yataqdan qalxdı. Var qüvvəsilə